Ötən gün müşahidə olan qeyri-sabit hava şəraiti Göranboyda dağlıq ərazidə yerləşən Gürzallar kəndi var. Həmin kənddə ciddi fəsadlar törədib. Hadisə ilə bağlı rayon icra hakimiyyətinin nümayəndələri və FAHE-in əməkdaşları kənddə olublar. Əməkdaşlarımız da onunla bağlı video reportaj hazırlayıb izləyək. Göranboy rayonunun Gürzallar kəndinə də dolu düşüb, arxasınca güclü yağış yağıb. Nəticədə yaranan sel kəndə ciddi ziyan vurub. Yüzə yaxın ev quşu tələf olub, 20-dən artıq iri və xırda buynuzlu mal qaranı sel aparıb. Təbiət hadisəsi elektrik enerjisinin verilişində fasilələrə səbəb olub. Gürzallar kəndində bir neçə avtomobil də sel sularının əsiri olub. Daş, qum, su altında qalan maşınlara ziyan dəyib. Kənddəki avtomobil yollarını və körpünü də sel yararsız hala salıb. Burada böyük fəlakət oldu, yağışla başladı, sonra doluya çöldü, möhkəm dolu yağdı, hələ tarixində belə sel getməmişdi. Bir də gördüyümüz bu körpünü təmiz, o tərəfinə bu tərəfi birləşdirən o evlərə gedən maşınların yolu körpünün hamısını sel götürdü, apardı. Körpünü görsünüz ki, nə qədər aparıb aşağı, 2 kilometr aşağı. Çox ziyanlıqlar vurub. Göy gürüladı, dalından dolu gəldi, boz bulanlıq. Sonradan da selə çövrüldü, sel daşları zadı gətirdi. Orada maşınlar var idi. Opel maşını, Niva maşını, 015 ilə Nivanı bir-birinə çırpışdı. Opeli də buradan gətirib çıxartmışdı belə. Selin də qabağını Opel, elə bir sel gəlb Opelə də belə bizim həyətə basırdı. Dolu və selin kəndlərdə yaratdığı fəsadların aradan qaldırılmasına başlanılıb. Xüsusi texnikalar işə cəlb edilib. İlkin rəyə əsasən Adıkənd qəsəbəsində güclü külək nəticəsində 5 fərdi yaşayış evinin dam örtüyünə zərər dəymişdi. Eyni zamanda 17 kənddə elektrik enerjisinin verilməsində fasilələr yaranmış. Gecə saatlarında 16 kənddə yekunlaşdırılmış işlər, hal-hazırda Gürzallar kəndində elektrik enerjisinin verilməsi işləri aparılır. Rayon ərazisində sel və dolunun vurduğu zərər Fövqəladə Hallar Komissiyası tərəfindən hesablanır. Orxan Cəfərzadə, Ceyhun Elbrusoğlu, Göranboy.